Besti Gasimova, Azərbaycan televiziyasının salisti bizimlə bərabərdir. İncə xanımdır, gözəl xanımdır, istedadlı xanımdır və istedadlar da hər zaman bizim efirimizdə olurlar. Böyük məmnuniyyətlə növbəti gözəl ifanızı təqdim edərək, mən sənətkarın yanına gedəcəm, siz isə gəzin studiyamızda gözəl ifanızla. I wanna be kissed by you, just you, nobody else but you. I wanna be kissed by you alone. I hold an inspire to anything higher than to feel the desire to make you my own. Ba-dum, ba-dum, di-di-di-dum. Bəli, bax beləcə, Bəsti Qasımovanın gözəl ifası. Təşəkkürlər. Və burada isə işlər